Əhməd Əliyev Kərim Rövşənoğlu 1998-ci il iyun ayının 12-sində Sumqayıt şəhərində anadan olmuşdur. Orta təhsilini 2005-2016-cı illərdə Sumqayıt şəhər 5 nömrəli məktəbdə almışdır. 2006-2020-ci illərdə Azərbaycan Texnologiya Universitetində ali təhsil alıb. 2020-ci il iyul ayında vətənə borcunu yerinə yetirmək üçün hərbi xidmətə yollanmış. 44 günlük vətən müharibəsində iştirak etmişdir. Manqa komandiri və kəşfiyyatçı olub. 4 oktyabr 2020-ci ildə Suqovşan uğrunda gedən döyüşlərdə icilliyi göstərərək şəhid olmuşdur. Döyüş yoldaşlarının dediyinə görə 3 ayın əsgəri olmasına baxmayaraq, Kərim, mərd, qorxmaz, hər kəsin öndə gedən qəhrəmanlarımızdan olub. 10 oktyabr 2020-ci ildə Sumqayıt şəhər Şəhidlər Xiyabanında dəfn edilmişdir. 15 dekabr 2020-ci ildə ölümündən sonra vətən uğrunda medali ilə təltif olunmuşdur. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Məni xəyallarım var. Öz dünyam. Kərim, hardasan qaqa? Mən bu dəqiqə Kostarikada Jenşen çayının sütü. Mən şəhid oldum.